Əllərinizi, təxəyyülünüzü işə salıb, yaxşı və maraqlı bir hədiyyə. Hə, Səidə? Bəli, əslində... Hazırlamağı çox sevərsən, bilirəm, bax. Yox, qətən, hədiyə almağı sevirəm. Hazırlama, mən bir qədər hazır hədiyələrə üst tuturam. Amma bu işlə xüsusilə məşğul olan insanlar var ki, Rəşad, müxtəlif əl işlərindən gözəl nümunələr, belə deyək, incisənət nümunələri. Məsələn, bax, belə gözəl broşları hazırlaya bilərsiniz öz əlinizlə. İndi kimdə bu qabiliyyət var? Yəni, mən nə yalan deyim? Deyirsən ki, mən bu qabiliyyət yoxdur. Elə qabiliyyətim yoxdur. İndi mən də aparcılıq edirəm, görürsəm, başqa hər hənin indi bir sahədə də. Amma xüsusilə bu sahəyə istedadı olan insanlar var ki, gözəl əl işləri yaradırlar və bunu haradasa nəinki bir biznesə çevirir, həm də sevdiyi insanlar üçün hədiyə olaraq da təqdim edirlər. Sevindirmək üçün deyilsin. Yeni il ərəfəsində kimisi sevindirmək istəyirsinizsə, sujeti baxırsınız, lazım olanları topluyursunuz və efirdən sonra işə başlayın. Hədiyə sevdiyiniz insandan alındıqda daha özəl və qiymətli olur. Son dövrlərdə əl işlərinə daha çox üstünlük verilir. Onların hazırlanması isə səbir və ustalıq tələb edir. Siz özünüz də köhnə və ya istifadə etmədiyiniz əşyalardan bir-birindən gözəl hədiyələr hazırlaya bilərsiniz. Bəzi işlər diqdən kəsilir, sonra akler boyası ilə boyayır, sonra üzərindən lak vururuq. Gördüyünüz kimi belə yəni, dantellər də toxuyuruq, böyüklüyünə, kiçikliyinə baxır, yəni 2 günə, 3 günə, eləsi olur 1 həftəyə, yəni vaxt gedir. Taxtadan hazırlanan hədiyələrin ilk növbədə eskizini çəkmək, daha sonra onu xüsusi avadanlıqlarla işləmək lazımdır. Əl işlərinin hazırlanmasında keçədən geniş istifadə olunur. Bu materialdan kitabın ölçüsünə uyğun çox gözəl əl fəcinlər dizayn edə bilərsiniz. Gülcahan Məmmədova, Fərid Ələkbərli, Rəşidə Zülfüqarova, Teleşəhər.